izleyicilerimiz sizleri salamlayırıq. Bugün biz sizinle bu cür ayakkabının toxunma qaydasını öyrənəcəyik ve beləliklə gəlin birlikte toxuyaq. Biz bugün bu ayakkabını toxunma qaydasını sizinle birlikte öyrənəcəyik. Bunun için bize ne lazımdır? Elbette ilk önce bize ayakkabı altlığı lazımdır. Bu müxtəlif ayakkabı altlıqları seçə bilərik. Biz bugün bu formanı, bizim modelimiz için bu formanı seçmişik. Ve eləcə də bizə saplar lazımdır. Ayakkabı için en güzel sap olarak mən bu sapı seçirəm. Bundan çok istifadə edirəm. Çok güzel alınır ayakkabılar. Alize Bahar. Sapdan mən sizə göstərmək istəyirəm sapın formasını. Yəni qalınlığını belədir. Bizə bir sap, bir ayakkabı için bəs eləyir. Bir yumak yani daha doğrusu. 100% Mercier Ritzik pambıqdır. 100% natural pambıqdır. 260 metrdir və 100 qramdır. Türkiyənin istehsalıdır. Qara rəngdir, mən bunu seçmişim. Və eləcə də belə bir sap seçmişim. İpək qara sapdır. Daha bəlkə olmaq üçün birlikdə toxuyacağım. Əlbəttə ki, bəzi vəziyyətlərdə, bəzi modellərdə, daha doğrusu sadəcə olaraq bu sapdan istifadə edirəm. Alize Bahardan. Və yaxud sadəcə olaraq bu hissəsində istifadə edirəm bunu birlikdə. Yuxarı hissələrində istifadə etmirəm. Bəzi modellərdə isə bu sapı sona qədər birlikdə istifadə edirəm. Bundan bizə bir və yaxud iki matok gərək ola bilər. Mənə elə gəlir ki, bu modeldə bizə iki bağlama, yəni iki matok, bu cür iki matok lazım olacaq. İpək sap və yaxud buna deyilir, necə deyim, qədimi dildə deyək, nənələrimizin dilində deyək, buna yorğan sapı da deyirlər, yorğan sırmaq sapı, döşək sırmaq sapı, belə sap da deyirlər. Amma əsl yəni ipək sap da deyə bilərik. Belə, bizə əlbəttə ki, milçə lazımdır. Mən istifadə etdiyim milçə nömrə 1 adlanır. 1,90 milli, belə gedir, 1,90 milli. Və bizə əlbəttə ki, qayçı lazım olacaq. Və bunu toxumanı başlamamışdan əvvəl toxumaq üçün buradan deşiklər açmaq lazımdır və ona görə də bizə metra lazım olur. Mən artıq hazırlamışam, yaxından göstərməyə çalışıram. Mən artıq hazırlamışam 1 santıdan 1. Baxın, yaxından göstərmək istəyirəm. 1 santıdan 1. Biz ilə, biz əlbəttə ki, biz lazımdır, biz ilə deşmişik və hazırlamışıq. Ümumi sırada 1 santıdan 1 deşərək 2 altlığı da hazırlamışıq. Yəni qeyd edib ki, göstərmək istəyirəm, bu hissədən artıq formada deşmişik, bu formada deşərək kənarlardan və buradan beləcə deşmişik. Və beləcə, biz nə edirik? Növbəti bunu 1 santıdan 1 deşdikdən sonra, əlbəttə ki, sayırıq ki, ikisində də say eyni olsun və ondan sonra növbəti addım biz 2 sapı birləşdiririk. İki sapı birləşdiririk. Milçə vasitəsilə bir ilmə atırıq. Bir ilmə atdıqdan sonra bu ilməni ayaqqabının arxa hissəsindən bu ilməni çıxardırıq və ayaqqabının arxa hissəsindən deşdiyimiz deşikdən salaraq bu ilməni biz çıxardırıq bu hissəyə. Və bunu çıxartdıqdan sonra bunu beləcə ilməni qaldırırıq. Bir azca bunu böyüdək. Daha rahat olsun. Biraz bu böyücü olsun ki, çıxan zaman düyün oradan çıxmasın. Və yenə də bu hissədən çıxardırıq. Yaxından göstərmək istəyirəm. Və əlbəttə ki, ilməni içərisindən ilməni çıxartdıq. Və bu yerdən biz bir yerdən, eyni yerdən yenə də ilmə çıxardırıq. Birinci də çətin olur, sonra düzəlir. Bir ilmə də çıxartdıq. Bir ilmədən. Buradan 3 ilmə çıxardırıq. Buradan da. Yenə bir ilmə çıxartdıq. Deşikdən kənarındakı ikinci deşikdən yenə təkrar salırıq.
Yenem. Demek buradan 3, 3. 3 dəfə çıxardırıq. Yenə üçüncü deşikdən 1. İki və üç. Beləcə. Bizdə burada 5 dənə, yəni bu mərkəz 1, bu yandan 2 və bu yandan da 2 olacaq. 5 yerdən 3 dəfə çıxardacaq. Biz artıq 3 yerdən çıxartmışıq. Bu yerə çatanda isə biz 5 yerdən çıxardacaq. 2 yerdən də çıxardacaq, 5 yer olacaq. Bir, iki. Növbəti yerdən bir. Bir, iki. Beləcə biz bu yerə qədər, yəni buradan mərkəzi götürürük. Bir, buradan da üç dənə belə. Burada isə olacaq 7 ədəd. 3-3 çıxardacaq. Bura qədər isə 2-2 davam edirik. Biz toxuyuruq, davam edirik toxumağa. Dəfə çıxartdıq və baxırıq. Mərkəz buradır və buradan bu yerə 3 belə deyək ilmə qalıb. Yəni bunu ilmə adlandıra da bilərik. Gəldik bu yerə çatdıq. Yəni mərkəzə 2 sıra qaldığı qalan yerə çatırıq. Orada necə edirik? Bura mərkəzdir. Və buradan 2 götürmüşdük bura qədər və buradan 3 dəfə ilmə çıxardırıq.
Toxuyuruq. 1, 2, 3. Bu atlığın ön hissəsi elin olduğuna görə kifayət edəcəkdir. 3 çıxartdıq yenə bu birisi ilmədən. 1, 2 və 3. Bunu da 3 çıxartdıq. Davam edirik. 1, 2, 3 və 4. Mərkəzdəkini 4 çıxardırıq. Və nəhayət gəlirik bu hissəyə. 1, 2 və 3. Yenə bu bir silmədən 1, 2, 3. 3. Bu bir silmə 1, 2. Beləcə davam edirik 2 ilə. Demək, mərkəz 4 olacaq. Mərkəz 4 olacaq. Bunun kənarlarında 2 ilmədən 3 çıxardacaq. Bunun kənarından da yenə 3. Mərkəz 4, 2 kənar ilmə 3, 3 olacaq. Qalan yenə 2. Arxada necə edirdik? Arxada mərkəzdə 3 və kənarda 2 dənəsində 4. Yəni 5 ilmədən 3 dəfə çıxardırıq. Qalan hissələrdə isə 2, 2. Beləcə 2 toxuyaraq 2 ilmə qalana qədər arxada 2, 2 toxuyaraq davam edirik. 1, 2. Beləcə davam edəcək. Toxuyaraq biz gəldik artıq çatdıq. Arxa ilmə burada toxumuşuq. 3 ilməmiz qalıb burada. Toxuyuruq. 1, 2, sonra bu bir silməni. 1, 2 və 3. 2 ilmə qalmış, qeyd etmişdik, 3 dənə toxuyacaq və yenə 1, 2 və 3. Beləcə bu sıra tamamlandı və burada birləşdirmə edirik. Birləşdiririk, buradan ilməni çıxartdıq və bunun kəsindən çıxartdıq. Və bu sıra tamam oldu və keçirik növbəti sıraya, bir ilmə, boş ilmə. Toxuyuruq və buradakı sapı, artıq sapı, batırıq əlimizin içində və həmin ilk ilmənin içərisindən ilmə götürərək atması sütun olaraq davam edirik. Beləcə atması sütun sona qədər toxuyacaq. Bir sıra tamamilə atması sütun toxuyuruq. Atması sütun beləcə axıra qədər bir sıra atması sütun hər ilmədən. Qeyd edirəm, hər ilmədən bir sütun götürürük, yəni atması sütun götürərək toxuyuruq hər ilmədən. Nə artırmırıq, nə azaltmırıq, sadəcə atması sütun olaraq axıra kimi beləcə davam edirik. Artıq biz bir sıra gəldik. Bir sıra sadə atmasız ilmə, sütunsuz ilmə toxuduq və son ilməni toxuyuruq. Son ilməni toxuduq. Son ilməni toxuduqdan sonra birləşdiririk. Birdən birləşdiririk. Belə birləşdirdikdən sonra bir boş ilmə toxuyuruq və eyni yerdən toxuyaraq yenə də bundan sonra iki sırada atmasız düz sütun toxuyaraq gedəcək. Və beləcə bir sıra toxuduq, üç sıra toxuduqdan sonra toxumağa çataraq, yəni toxuyaraq, üç sıra toxuduqdan sonra mən sizinlə davamını sizə izah edəcəm. Baxın, bir sıra toxumuşuq və davam edirik. Üçüncü sıranın son ilmələrindəyik. Üçüncü sıranın son ilməsində və birləşdiririk bunu da. Birləşdiririk. Birləşdirmə qaydası. Birləşdiririk. Birləşdirmə qaydası ilməni içərisindən çıxardıq və bunun içərisindən çıxardırıq. Və beləcə bunu birləşdirdik. Üç sıra tamam oldu.
Belə 3 sıra tamam olduqdan sonra bunun içərisi qalın olduğuna görə, dərin olduğuna görə, altlıq qalın olduğuna görə bizə 3 sıra kifayət edir. Altlıq qalın olmasa, dayaz olsaydı ki və bu yer qalın olmasaydı altlıq, onda bizə 5 sıra toxumaq, 5-6 sıra toxumağa ehtiyac olardı. Amma bizə bu kifayətdir və biz tamamladıq. Sap bir ilmə içərisindən çıxardaraq sapı yaxşıca dartırıq və bu yerdən bunu kəsirik. Bu hissə tamamlandı. Və həmin sapı götürərək biz bu ayaq sol ayaqdır. Sol ayağın içərisi tərəfdən götürəcəyik. O birisi sol ayaqda isə bu bizim sol ayağımızdır. Belə tutanda sola düşür. Say ayağı da içəri tərəfdən götürəcəyik. Sol ayağı da içəri tərəfdən götürürük. Və biz təxmin edirik buradan. Yəni ki, bu hissədən bizim ön hissə tamamlanacaq, bağlanacaq. Və həmin yerdən biz götürürük. İlməni bağlayırıq. Həmin hissədən təxmin edirik bu yerdən. Bu hissədən biz ilməni bağlayırıq. Və ilməni bağladıqdan sonra götürürük, içərisindən ilmə çıxardırıq. Və bu ilməni itirmək üçün, sapı itirmək üçün ilmənin arasına qatırıq. Və bir boş ilmə toxuduq, yuxarı qalıqdıq. Və eyni yerdən yox. Eyni yerdən yox, bir azacıq, yəni bir ilmə bu birisindən çıxardırıq. Bunu niyə belə etdik? Çünki burada qalxmaq olmasın deyə. Biz bunu bağlayırıq. Bağladıqdan sonra həmin yerdən bir boş ilmə çıxardırıq. Və bu sapı da özümüzlə bərabər burada itirəcəyik. İlmələrin arasında bir boş ilmədə toxuduq və eyni yerdən bir ilmə çıxardırıq. Sadə, atmasız sütun toxuyuruq. Və beləcə hər ilmədən bir ilmə toxuyaraq, atmasız sütun toxuyaraq davam edirik. Sapı arada itirmək üçün ara atırıq. Beləcə atmasız sütun toxuyaraq gələcək bu hissəyə arxada qeyd etmişdik 5 dənə. Buradan 2-2 toxumuşduq, burada 5 dənə 3 toxumuşduq. Həmin o birincini, yəni 5 dənənin birincinin başına gələnə kimi bunu toxuyacaq atmasız sütun. Yəni artırmadan, heç bir şey etmədən o yerə kimi toxuyacaq. Bura kimi toxuduq, buradan da davam edirik. Kəsilmiş sapı da bunların arasında itirməyə çalışırıq. Bu taban hissəsi altlıqdan görsənir. Bu hissəyə qədər, buradan bağladığımız sapı bağladığımız yerdən, bu hissəyə qədər düz, yəni ki, atmasız sütun toxuduq bu hissəyə qədər və buradan geri dönəcəyik. Geri dönməmişdən əvvəl biz buradan sayırıq, hansı ki, bu yerdən bağlamışdıq, arxa taban hissəsini oradan sayırıq. 1, 2, 3, 4, 5, 6,
Bir daha 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23. 23 ilmə. Bura kimi bu hissədən toxumuşuq. Eyni ilə də 23 ilmə, yəni 46 ilmə hesablayırıq. Yəni bu hissədən də 22 ilmə olanda bu yerə gəlib çıxır 46 ilmə. Və biz belə könürük 46 ilmə demək olar ki, daban hissəmizdən toxumuşuq. Lakin biz 46 ilmə qayıtmayacaq. Necə qayıtacaq bu hissədən? Sapı qaldırmadan, birini buraxaraq, burada birini buraxaraq, sapı da qaldırmadan ilməni çıxardıram və bunu kəsindən çıxardıram. 1, eyni ilə 2 və 3, 4. Bu oldu bizdə, burada bir ilməni də buraxmışdıq, bu oldu bizdə 5 ilməni toxumadıq. 23-dən 5 çıxanda 18 ilmə bura kimi toxuyacaq və 18 ilmədə o birisini hesablayanda bu edir bizdə 36 ilmə və sayır 36 ilmə toxuyaraq. 1, 2, 3, 35 ilməni toxuyum və davamını sizə göstərim. Biz artıq bu yerə qədər 36 yox 35 ilmə toxuduq, yəni 35 ilmə və baxırıq bu hissəyə. Bu hissədən biz 5 ilmə bura qədər toxumuşduq və buradan 5 ilmə toxumadan bu yerə gəlmişdik. Yəni İçərisindən çıxardaraq gəldik, toxumadıq və bu hissədən də biz baxırıq, bu hissədən sayırıq, yenə buradan 1, 2, 3, 4, 5 gəlir bu yerə düşür və biz 36 yox 35 ilmədə dayanırıq və buradan salırıq bu səfər. Bunu toxumadan bunun içərisindən çıxardırıq axırıncı ilməni və geri dönürük, geri döndükdən sonra sapı arxa hissəyə çəkirdirik və geri dönürük bu yerdən, yenə bu birinci dibdəkini toxumuruq, buradan sayırıq, içərisindən çıxardaraq, toxumayaraq çıxardaraq 1, 1-i burada var idi 2, 3, 4 və biz 5 birinci 5 idi, indisə 4 ilmə qabağa gəldik və davam edirik növbəti ilmədən toxuyaraq gedirik. Bizdə 35 ilmə var idi, 4 ilmə buradan saxladıq və demək 4 ilmə çıxanda 31 ilmə qalır və 31 ilmədən də 4 ilmə çıxanda 27 ilmə qədər toxuyacaq, yəni 26 ilmə qədər toxuyub və yenidən geri qaydaraq sizə göstərəcəm. Artıq bu hissədə gəldik, 26 ilmə toxuduq, 27 ilməni toxumadan bunun içərisindən çıxardırıq və geri dönürük. Yenə eyni birincini toxumuruq. Yəni, heç bir şey etmirik. Birincidən ikincisinin içərisindən çıxardaraq ilməni, bunun içərisindən toxuyuruq. Bir, bunu toxumadığımız 2 və 3 ilmə. Və beləcə biz 27 ilmə toxumuşduq. 3 çıxanda etdi. Bu da 3 buradan, 3 oradan 21 ilmə toxuyuruq. Yəni, toxuyacaq. 20 ilmə toxuyana qədər davam edirik. Artıq bu hissəyə də gəldik, 20 ilmə toxudum və axırıncı 21-ci ilməni yenə eyni ilə toxumadan içərisindən çıxardırıq və dönürük. Bu axırıncı dönmədir və dönürük bu birincini toxumadan ikincinin içərisindən çıxardırıq. Yenə eyni ilə bunun içərisindən də çıxardırıq 2 dənəsinin, yəni 1, 2, 3, 3 dənə etmişdik. Yox, 1 dənəsini içərisindən çıxardanda 2 olur və beləcə davam edirik, toxuyuruq. Artıq bu hissədən bundan sonra, yəni toxuya-toxuya gələcəyik bu yerə. Hansı ki, bu hissədən toxumuşduq, bu yerə qədər toxuyacaq, artıq davan hissəsinin qalxması bizə bəs edəcəkdir. Buradan axıra kimi toxuyuruq. Bu hissədən qayıtdım 2 ilmə və toxuyuram bu hissəni, davam edirəm eyni ilə, geri qayıdıram. Atması sütun olaraq toxuyuram. Artıq biz demək olar iki tərəfdən də eyni yerə gəldik, davan hissəni qoyduq və buradan yerdə qalan necə edirik və əlbəttə ki, burada artıq toxuya-toxuya eyni ilə ilmələri götürə-götürə davam edirik. İlmələri biz özümüz hiss edəcəyik, necə ilməni toxumadan gəlmişdik, onun üzərindən də toxuyuruq. Burada 2 ilmə idi, 3 ilmə daha doğru. 3 ilməni də biz ilməni sayaraq, yerləşdirərək milkəni o yerdən çıxardırıq və 3 ilməni də toxuyuruq. Və beləcə bu yerə qədər gəlirik. Bir hissəni göstərtmək istəyirəm. Burada biz 2-3 ilmə götürmüşdük. İkisini toxuduq, tapdıq. Bəs üçüncüsü haradadır? Üçüncüsü ilə bir ilmə çıxan yerdən götürürük. Qalxan yerdən belə deyək. Və burada 4 ilmədir. Eyni ilə də bunu toxuyuruq. 1, 2, 2, 3. Yenə bu ilmənin
çıxan yerindən götürəcək. Çünki artıq ilmə qalxdığı üçün ilmənin özü yoxdur. Qalxan ilmənin çıxan yerini tapırıq və o yerdən götürürük. Və burada isə 5 ilmədir. 5 ilməni də 4-ünü buradan toxuyacaq, 5-inkini yenə buradan və davam edəcək bu yerə qədər. Bu hissəni, tavan hissəni qaldırdıq. Bura qədər hələ ki kifayətdir. Əlbəttə ki, toxuyacaq. Lakin bunu qaldırdıqdan sonra dairəvi toxuyacaq. İndi isə bunu toxuyaraq uç hissəyə çatana qədər toxuyacağım. Atması sütun olaraq uç hissəyə çatana qədər toxuyacağım. Biz toxuyaraq gəlib artıq barmaq uç hissəsinə çatmışıq. Burada necə edirik? Burada artıq azaltmağa başlayırıq ki, ayaqqabının üst hissəsi yığılsın. Müxtəlif formada ayaqqabı modelləri toxunur. Biz bunu toxuyaraq, yəni ki, bu hissədən artıq başlaya bilərik. Bu belə-belə, yəni toxuyaq, bura gəlib belə qaydaraq, toxuya-toxuya gedə bilərik, üstü yarada bilərik. Amma bizim bu modeldə belə olmayacaq. Nə üçün? İki səbəbi var. Birinci, biz o cür model seçmişik. İkinci səbəb isə bu ayaqqabının həm içli gedərindir, həm də ön hissəsi enli olduğu üçün biz bunu elə toxumalıyıq ki, ayaqqabı çox belə enli getməsin. Yığcam getsin ki, ayaqda yaxşı dursun və çubuq da həm də görsənməsin. Ona görə bu modeli bu cürə seçmişəm. Artıq buna bənzər bir neçə model toxumuşam, yəni bu formada. Ona görə də bu ayaqqabı altlığına belə model daha yaxşıdır. Bəli, gəlib biz bu hissəyə çatacaq. Burada artıq mərkəz hissədir. 4 ilmədən topladığımız, yəni 4 dəfə bu yerdən çıxartdığımız yerdir. Ön hissənin mərkəz yeri. Və burada təxminən belə tuturuq. Bizdə hər tərəfdə bu mərkəz yerdir. Hər tərəfdə 2 ilmə qalana kimi toxumalıyıq. Ona görə də mən 2 ilmədə toxuyuram sadə atması sütun. Buna sıx iynə ilmə də deyirlər. Belə. Bunu ikisini toxudum və gəldim mərkəzə yaxın çatdım. Diqqətlə baxıram ki, mərkəzə düşsün. Ona görə də diqqət edirəm. Və bir daha baxıram. Bəli. Burada necə edirik? Atma atırıq. İlməni çıxardırıq. Toxumuruq, saxlayırıq. Atma atırıq. İkincidən ilməni çıxardırıq. Və milçəyə yığılan bu ilmələrin hamısını birlikdə toxuyuruq. Bu nə üçün o belə etdik? Bu, həm ikisini biz azaltmış olduq, ikisindən bir ilmə yaratmış olduq, həm də burada bu ilmələrdən fərqlənərək bir balaca enli və burada üstdə, ayaqqabının üstündə formalı bir şəkil yaradacaqdır. Və yenə atma, ilməni çıxardırıq, saxlayırıq, toxumuruq, atma, ilməni çıxardırıq və hamısını bir yerdə bir daha edək, atma. Təkrar göstərim. Atma. İlməni çıxart. İlmədən bir ilmə çıxartdıq. Bir də atma toxumadan. Yandakı ilmədən yenə çıxartdıq. Və burada 5 deyək ki, ilmə alındı. Hamısını birlikdə toxuduq. Beləcə. Hamısını birlikdə toxuduq. Və eyni ilə də davam edirik. Yəni, eyni ilə 2 ilməni elə azaldırıq mərkəzdən. Sonra davam edirik. Yenə atması sütun toxuyaraq davam edəcəyik. Eyni ilə bu mərkəz yerə 2 ilmə qalana qədər toxuyacaq. Davam edirik. Atması sütun. İlmələri sıx-sıx toxuduğum üçün bəzən çətinlik çəkirəm ilmədən ilmə çıxartma. Amma əsas odur ki, çıxarda bilirik. Amma ayaqqabı olduğu üçün bərk olmalıdır. Yəni, bərk olmağı problem deyil. Beləcə, heç bir şey etmədən davam edəcək bu yerə qədər. Artıq bu hissəni toxuduq. Bir dairəvi, yəni ki, toxuduq, getdik, gəldik. Və nəhayət, bu burun hissədə, gördüyünüz kimi, yenə də mərkəzə çatanda, yəni hər zaman bu yeri yadımızdan çıxartmayaq, bu yerdə mərkəzə çatanda bu ilməklə bu ilməni birlikdə, bu ilməklə bu ilməni birlikdə toxuyaraq bir qədər davam edəcək. Təxmini bir 5 sandı toxuyacaq. 5 sandı toxuduqdan sonra biz ayaqqabını ayağımızda vəziyyətə baxacaq. Baxın, burada artıq burun hissəsində iz olaraq görsənir. Mən artıq bir sıra toxudum, ikinci sırada, ikinci sırada da eyni ilə etdim və yenə toxuyacam. Üçüncü sırada da yenə eyni ilə bu ikisini birlikdə toxuyacam, bu ikisini birlikdə toxuyaraq burun yığılmağa başlayacaq. Biz artıq 6 sıra toxuduq, sayırıq. 1, 2, 3, 4, 5. Bir daha sayın. 1, 2, 3, 4, 5, burada xincisi də 6. 6 sıra toxuduq, 6 sırada qeyd etdiyim kimi.
Biz 3 sıra toxumuşduq. 3 sıradan sonra başlamışdıq bu ucda azaltmağa. Və 3 sırada da biz mərkəzdən hər iki tərəfdən 2 ilməni atma ataraq toxuduq, amma sütun qalxmadıq və bunu toxuduq, göstərdik onu sizə və 3 sıra belə toxuduq. 3 sıra toxuduqdan sonra biz artıq 6 sıra, 6-cı sıradaydıq. İndi isə 7-ci sıranı başlamışam və gəlib həmin mərkəz yerə çatanda 3 ədəd 3 ilmə bu yanda qalmış, dayandım və yenə həmin kimi atma atıram. Burada fərqli edəcək, ona görə göstərəm. Atma atıram, çıxardıram, yenə atma atıram ilmənin içərisindən. 1 ilmə də çıxardıram. Demək 2 ilməni beləcə çıxartdıq və hamısını birlikdə toxuyuruq. Yenə də bizim azaltma usulumuz. İndi isə bu artıq yaxından göstərməyə çalışıram. Yəqin görsəniz bu mərkəzi. Bu tərəfdən bu tərəf görürsünüz mərkəzdən xətt gəlir və burada biz bu cisini də yenə eyni ilə azaldacaq. Atmadıq, ilmənin içərisindən ilmə çıxartdıq. Bir də atma ilmənin içərisindən ilmə çıxartdıq. Və hamısını birlikdə toxuduq. Cisini azaltdıq və eyni ilə də yenə azaldırıq. Atma. Yandakı ilmənin içərisindən ilmə çıxardırıq, atma, yandakı ilmənin içərisindən yenə ilmə çıxardırıq və hamısını birlikdə toxuyuruq. Beləcə toxuduq və yenidən atması sadə sıx ilmə olaraq toxumanı davam edirik. Necə gördüksə belə çox aralı qaldı. Çünki burada azaltdığımız üçün biraz aralı qala bilər. Onda biz biraz ilməni darda tutaraq, sapı darda tutaraq ilmənin içərisindən bir ilmə çıxardırıq. Yenə sapı darda tuturuq. Çox aralı bu azaltdığımızdan sonra ilmə aralı alınmasın. Və beləcə davam edirik. Beləcə sıx ilmə deyərək davam edirik. Və yenə bunun hissəsinə çatana qədər yenə toxuyacaq. Buradan başladığımız yerdən bağlayacaq və davam edəcək. Bu yerə çatanda yenə davamlı göstərəcəm. Artıq sıramızda, bu sıramızda da gəldik və bir neçə ilmə qalmış saxladım. Davam edirik. Bu yerə çatmışıq, mərkəz yerə çatmışıq və mən bu yerə 2 ilmə qalana qədər toxuyacağam. Hələ ki, 2 ilməmiz var, onu toxuyuram. 2 sıx ilməmizi toxuyuram. Bir, iki. Bunu toxudum. Biz 7-ci sıradan, 8-ci sıradayıq. 7-ci sıradan sonra 8-ci sırada və mərkəzə çatırıq. Yenə eyni ilə atma. Yenə atma. İlməni, 2 ilməni içərisindən çıxartdım və birlikdə bunu toxuduq və mərkəz ilmənin bu 7-ci sırada azaltmışdıq. İndi isə oradan bu mərkəz ilmədən, hansı ki biz toxumuşuq, həmin ilmənin içərisindən biz bir dənə ilmənin özünü düz toxumağa çalışacaq. İlmənin özündən çıxardıb toxumağa çalışırıq. İlmənin özünün ortasına götürürük və bunu beləcə toxuyuruq. Atmayla götürdüm və toxudum. Və davam edirik. Eyni ilə yenə yanından atma ilməklə bir ilmə çıxartdım. Yenə atma o biz ilmədən bir ilmə də çıxartdım və birlikdə toxudum. Bunu nə üçün belə edirik? Qeyd edəcəm. İndi sıx ilmə olaraq yenə də davam edirik. Yandakı ilmədən ilmə çıxardırıq. Atması sadəcə olaraq ilmə. Və beləcə davam edirik. Beləcə davam edirik. Sıx ilmə toxuyaraq. Sıranı tamamlayacağım. Və buradan göstərmək istəyirik. Həmişə buradan ilmənin özünün başından götürəcəyik. Buradan belə xətt kimi alınacaq. Və bir sırada toxuyacağım. Bu artıq 8-ci sıradır. Və eyni ilə 2 sıra toxuyandan sonra, 1 sıra və yaxud 2 sıra. Biz bir sırada toxuyandan sonra baxacaq. Eyni ilə toxuyandan sonra biz artıq arxa tərəfi dayandıracaq və yanını toxuyub bitirməyə çalışacaq. Hər iki ayaqqabının İkisini də eyni ilə toxudum, eyni ölçüdə, yəni çatdım, 8 sıra toxumuşam. Artıq kifayət edir, yəni ki, bundan artıq arxa hissəsini hələ ki toxumayacam. Ön hissəsi tamamlanandan sonra birlikdə də 1 və ya 2 sıra gedəcəm və artıq hündürlüyü ayaqqabımızın kifayət edəcək bu hissədən. Hələ ki, biz ön hissəni bağlayacaq. Ön hissəni bağlamaq üçün və ayaqqabılarımız düzgün ölçüdə alınması üçün biz ilk öncə belə bir sap, yəni cirəngli sap etdim. Olur ki, balaca sancaqlar olur, kapron. Məndə var idi, indi hal-hazırda
Əlimdə o mümkün olmadı, onu əldə edim. Ona görə də safladan istifadə edə bilərik. Yəni, hələ ki, safla istifadə edirəm. Belə, əsas məsələ, ön hissədən və arxa hissədə olan yerdən biz sayacaq. İki tərəfi də eyni sayda olsun. Ona görə buradan sayıram. Mən ilk olaraq buradan işarə qoyuruq. Biz dedik, bir dənəsini həmişə bu iki yerdən toxuyacaq. İki ilmədən, ilmənin özündən yox, bu ilmənin üst üzündən belə keçirdərək, belə götürərək ilməni çıxardaraq toxuyacaq. Və oldan kənarlarından saymağa başlayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30. 30 ilmə bu artıq burada, yəni başlanğıcda. Ona görə bura işarə qoymuram. 30 ilmə bura kimidir. Və eyni ilə də bu hissədən də 30 ilmə sayacağım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30. Burada da 30 bu yerə gəlir. Və biz buradan sapla işarəmizi qoyuruq. Başqa rəng sapla qoydum ki, işarəni fərqi seçilsin. Gördüyünüz kimi bu görə biz bunu, yəni bu ölçüdə bunu bağlamış olacaq. Və biz diqqət etməliyik ki, belə olan zaman, bura qədər olan zaman ayaqqabıyı giymək rahat olacaqdırmı? Və rahat olacaqsa, bəli, bu kifayət etməlidir bizə. Və eyni ilə də bu hissəni də sayacağım. Eynən 30-30 bunu da işarə edəcəm. İşarələrimizi qoyduq, bərabərləşdirdik ayaqqabının yanlarını hesabladıq. Bu tərəfdən 33, bu tərəfdən də 33 oldu bu yerə qədər. Sapın, yəni, bu da bizim işarəmiz kimidir başlanıq yerə qədər. Buradan mərkəzə qədər 30, buradan da mərkəzə qədər 30 ilmə oldu. Eyni ilə də burada 33, 33 bunları iki yerdən işarələdik. Burada isə 30-30 oldu. Niyə burada işarə qoymamışıq başlanğıcdır deyə? Başlanğıc deyə. Burada işarə qoymuşuq, çünki bu sapı biz kəsəcəyik. Bu sapı kəsirik. Artıq ön hissəni davam edən zaman, biz toxuyan zaman dairəvi getməyəcək, geri dönəcək deyə bizdə bəzə fərqli alına bilər. Bizdə bəzə fərqli alınmasın deyə. Burada necə bu tərəfdən sağdan sola gedirik, burada da sağdan sola gedəcək və qaydanda da eyni bəzə olacaq. Və biz öncə bu yeri toxuyanda hər tərəfini buradan bu yana düşən, yəni ki, orta ayaqların orta tərəfinə düşən yerdən hər ikisində də başlamışdıq ki, burada alınan xətt ikisi də orta tərəfə düşsün, bu tərəfə düşməsin. Ona görə amma indi biz gedib geri qayıdacaq deyə bu yanlardan onsuz da çıxıntı yaranmağa başlayacaq. Ona görə ehtiyac yoxdur ki, bunda bu işarəni nəzərdə tutaq. Beləcə hələ ki başlayırıq bu hissəni toxumağa, yəni ki bu ayağın bu tayını toxumağa. Sağ tayının. Və ilməmizi hazırlayırıq. İlməmizi hazırlayırıq eyni ilə bu mərkəz yerə qədər sıx ilmə olaraq toxumağı, yəni sadə atmasız ilmə olaraq toxumağı davam edəcəyik. Beləcə bu burun hissəyə çatana 2 ilmə qalmışa qədər davam edəcəyik. Biz toxuyaraq burun hissəyə gəldik və burun hissədə, ayaqqabının burun hissəsində mərkəz hantısı ki, biz artıq toxuyub işarə eləmişdik. O yerə çatanda 3 ilmə qalmış, biz başlayırıq, yəni buradan 30 saymışdıq, 27 toxuyuq. 3 ilmə qalmış, atma, ilmənin içərisindən çıxardırıq, toxunmadan yenə atma, ilmənin içərisindən çıxardırıq və hamısını birlikdə bir ilmə edirik. Bu da bir azaltdıq, atma, hansı ki bu ilmənin üstündən götürməliydik, mərkəz ilmədir, onun üstündən götürürük və toxuyuruq. Atma. Bu artıq önündəki yeri buraxırıq, hansı üstdən götürmüşük. Ondan sonrakını toxuyuruq, ilmə çıxardırıq, daha doğrusu yenə atma toxumadan. Yanındakını ilmə çıxardırıq. Və birlikdə hamısını toxuyuruq. Bunu toxuduqdan sonra yenə də yan ilmədən, hər ilmədən atmasız, hər ilmədən sıx ilmə olaraq, yəni sadə ilmə olaraq toxumağa davam edirik. Hansı ki, bu işarə qoymuşuq, bu yerə qədər toxuyacaq. Bu yerə gəldik, çatdıq. İşarələdiyimiz sapın yerinə, sapı götürdüm, artıq ehtiyac yoxdur. Və bu yerdən geri qaydırıq. Bir boş ilmə toxuyuruq. Belə deyək, yerə çatdıq, boş ilmə toxuyuruq. Toxuduqdan sonra geri qaydırıq. Və həmin ilmənin dibindən yeni bir ilmə çıxardırıq, toxuyuruq. Və beləcə davam edirik. Eyni ilə necə toxumuşduqsa o görə davam edirik. Sadəcə olaraq geri qaydırıq bu yerə qədər və eyni ilə davam edəcəyik. Biz ayaqqabıya baxırıq. Əgər lazımsa tərs üzdən azaldacaq, lazım deyilsə azaltmayacaq. Tərs üz deyən, yəni bu tərəfdən qaydaracaq. Baxırıq, əgər bizə lazım deyilsə azaltmayacaq. Lazımdırsa yenə də eyni ilə bunu kimi azaldacaq.
İki ayakkabında uç hissəsini kimi toxumuşuq və bu hissədən necə toxumağı göstərirəm. Mən qeyd etmişdim ki, hər dəfə bu hissəyə gələndə, mərkəz hissəyə gələndə iki kənardan toxuyacaq, iki kənardan atmayla toxuyacaq, sütun atmayla sütun toxuyacaq, bir sütun toxuyacaq və ikisini birləşdirəcək, iki ilmədən toxuyub. Beləliklə iki ilməni bir ilmə edirik və eləcə də burada ön tərəfdən ilməni çıxartdıq, görsüz xətt alınır və bu hissədən də yenə iki ilməni azaltdıq və belə bir forma alındı. Ümid edirəm ki, görünür. Və son etapdayıq. Artıq eyni ilə tərs və düz üzdən eləcə azalda-azalda gəldik. Göstərdiyim kimi. Və nəhayət axırda bizim qalır hər tərəfdən. Sayanda 1, 2, 3. Bu tərəfdən də 3 ilməmiz qalır. Və bunu isə necə götürürük? Atma ilmənin içərisindən çıxardırıq. Belə azaldırdıq. Adətən atma ilmənin içindən çıxardırıq. Və bu çıxartdığımız hər birini birlikdə toxuyurduq. Bir tərəfi belə toxuduq və atma buradan üst hissədən götürürük. Bir ilməni bunu da toxuyuruq. Və nəhayət bu kənə qıraqdakında ilməni atma ataraq ilməni birindən çıxartdım. Toxumayaraq saxlayıram. Yenə atma kənardakı ilməni çıxardırıq. Necə azaldırdıq? Eyni ilə də son olaraq bunu da azaldırıq. Və hamısını birlikdə içərisindən çıxardaraq beləcə son ilməni tamamlayırıq. İlməni içərisindən çıxardığında bir balaca çətin olur. Amma səbirlə çıxardırıq. Belə. Gördüyünüz kimi bu artıq bu hissə tamamlandı. Buradan hansı yerdən ki bunu azaltma formasını göstərmişdim. O yerdən, yəni bu hissədən axıra qədər düz və tərs üzündən eyni ilə indi göstərdiyim kimi toxuyuruq və bununla gördüyü bura bağlandı. Və nəhayət biz bu ön hissəni də tamamladıq. Və biz indi nə edəcəyik bundan sonra? Eyni ilə bu pisini də bağlayırıq. Bağladıqdan sonra nə edəcək, onu göstərəcək. Bir boş ilmə toxuduq. Atma. İlmənin içərisindən bir ilmə çıxardıram. Toxumadan, yəni atma. İlmənin içərisindən bir ilmə çıxardıram. Hamısı birlikdə toxuyuram bunu. Toxuduq. Atma. İlmənin üstündən ilmə çıxardırıq. Bir daha göstərirəm. İlmənin üstündən ilmə çıxardırıq və bir yerdə toxuyuruq. Yəni, atma, azaltma keçirik. İlmənin içindən ki, ilmə çıxardıram, toxumadan saxlayıram. Atma, kənardakı ilmənin içərisindən bir ilmə də çıxardıram və hamısını bir yerdə toxuyuram. Belə. Bu da bu hissədə tamam. Növbəti hissəyə keçirik. Növbəti nə edirik? Bir dənə boş ilmə qalıqdıq. Buradan kənar ilmənin içərisindən bir ilmə çıxardırıq. Bir ilmə çıxardırıq. Və beləcə bu ilmələrin hər birindən bir ilmə çıxardırıq bu kənarlardan. Yəni bunun kənarlarından hər ilmə görsənə yerdən bir ilmə çıxardırıq. Və sıx ilmə olaraq toxuyuruq. Beləcə, baxın, buradan bir ilmə çıxardıram, toxuyuram, ilmə çıxardıram, toxuyuram, ilmə çıxardıram, toxuyuram. Bu formada bura kimi toxuyacaq. Mən qeyd etdiyim kimi, ayaqqabı bərk olması üçün sıx toxuyuruq. Ona görə biraz toxuyanda çətinlik çəkirik, yəni ki, ilməni çıxartmaqda. Onun heç bir narahatçılığı yoxdur.
Bu yerdə içini toxuduq. 2 4 sıra. 2 3 sıra qalanına yaxın. Artıq buradan 3 ilmə deyə, buradan da 3 ilməni necə toxuyacaq? Ayaqqabı daha yaxşı formada olsun. Atma. Necə burada azaldan vaxt edirdik, onun kimi atma. İlmənin içərisindən ilmə çıxardırıq. Toxumadan saxlayırıq, yenə atma. İlmənin içərisindən ilmə çıxardırıq. Atma. Yenə ilmənin içərisindən ilmə çıxardırıq. Bu oldu bizim 3 ilmədən çıxartdığımız ilmələr və bunların hər birini birlikdə toxuyuruq. Toxuyuruq və sap rahat çıxdı. Sonra yenə atma. Bu tərəfdən idi 3 dənə. İndi bu tərəfdən atma. İlmənin içərisindən ilmə çıxardırıq. Toxumadan saxlayırıq. Atma. İlmənin içərisindən ilmə çıxardırıq. Toxumadan saxlayırıq, yenə atma. İlmənin içərisindən ilmə çıxardırıq. Və bu 3 ilmədən çıxartdığımız ilmələrin hər bir hamısını birlikdə toxuyuruq. Bəs çətin olacaq, amma yavaş-yavaş içərisindən hamısını çıxardırıq. Belə, baxın, necə alındı. Və indi isə sadə olaraq yerdə qalan ilmələri toxuyuruq. İlmələri toxuyacaq, beləcə sadə. Və bu yerə kimi, bu yerdə də yenə eyni ilə bu tərəfdə etdiyimiz kimi edəcək ki, burada belə bir forma alınsın ki, bu birdən əyrilmiş, yəni belə bir formada toxunulmasın. Bu, yəni biraz yumru formada olsun. Baxın, bura artıq yumru bir formada alınır. Yəni bir balaca yuvarlaq. Buranı da eyni ilə edəcək və bu yerə kimi toxuyacaq və ondan sonra baxacaq, kifayət etsə saxlayacaq, yox, kifayət etməsə bir sırada təkrar toxuyası olacaq. Qeyd etdiyim kimi bu yerə çatdım, yəni bu tərəfinə də çatdım. Yenə eyni ilə atmam, ilmənin içərisindən bir ilmə çıxardıram. Toxumadan atma, yanındakı ilmənin içərisindən bir ilmə çıxardıram. Bu da toxumadan, yenə atma, yanındakı ilmənin içərisindən bir ilmə çıxardıram. 3 ilmədən atma ilə ilmələr çıxardıram və hamısını bir yerdə toxuyuram. Yəni hamısını da içərisindən bir ilmə çıxardaraq bir ilmə edirəm. Yenə atma, indisə bu tərəfdən atma. Bir ilmənin içərisindən 3 ilmədən atma ilə ilmələr çıxartdım və hamısını birlikdə yenə toxuyuram. Və toxuduqdan sonra yenə bu yerə qədər adi, sadə ilmə ilə toxuya-toxuya gedirəm. Artıq bir sıra toxudum və yenə eyni ilə bir sıra toxuyacağım, yenə bu kənarlarını edəcəm və onunla bizim ayaqqabıda toxuma işimiz tamamlanacaq. Ayaqqabıların ikisi də hazırdır. Sadəcə olaraq bunun içərisinə içlik qoyulacaq və üstünü bəzəyəcəm. Toxundu. Üzərini bəzəmək və eləcə də içlik qoyandan sonra və üzərini bəzəyib içlik qoyandan sonra artıq hazır olacaq. Toxuma işimiz isə tamamlanıb. Ayaqqabılarımız hazır olduqdan sonra belə içlik kəsdik. Bu böyük bir ölçüdə olur və bunu ikinə uyğun kəsərək hazırladıq və ikinə yerləşdirdik. Əgər istəyiriksə, biz buna keçə də deyilir. Əgər istəyiriksə, keçə kəsib qoya bilərik və yaxud da kujadan, dəridən olan içlik də kəsib qoya bilərik. O bizim artıq öz istəyimizə uyğundur. Və beləcə biz bunun üzərini, mən seçim etdim, bunun üzəri üçün belə bir bəzək bunun üzərinə tikəcəm. Bunu yapışqan vasitəsilə də yapışdırmaq olar, amma açı tikmək daha etibarlıdır. Ona görə bunu bu ipək sap ilə birlikdə tikəcəm ki, daha da bir-birinə oxşar olacaq. İynəni saplayaraq bunu üzərinə birləşdirəcəm və bu formada bizim ayaqqabı modelimiz olacaqdır. İlk öncə sapı buradan içərisindən bəndləyirəm. Alt hissəsindən bəndləyirəm. Pesap olduğu üçün aralanır, yəni tez sözü, onun üçün daha bərk etməliyəm. Bu artığını kəsək. Beləcə, və bu hissədən başlayırıq. Yerini təyinləşdiririk, buradan və buradan. Və beləcə, bunu bu yerə dikərək, axıra kimi gedəcəm. Bizim ayaqqabımız hazırdır. Üzərini bu cür bəzədik. Ayaqda çox gözəl duruşu var. Belə. Hazırdır. Sağlıqla geyinsin sahibi.